Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar, dəyərli izləyicilər. Yanvarın 26-sı həftənin bazar ertəsi günü 2026-cı ildir. Son dəqiqə bir xəbərimiz var, onu nəzərinizə çatdırırıq. Kərə yağının qiymətində artım var. Bununla bağlı News 365 az saytı bazardakı mənbələrə istinadən məlumat yayıb. Məlumatda qeyd olunur ki, bu həftədən etibarən bir sıra kərə yağlarının qiymətində artım var. Qiymət artımları əsasən 1 manat 50 qəpik, 3 manat aralığında dəyişir. Ümumilikdə isə 10% ətrafında artım müşahidə olunmaqdadır. Sözsüz ki, bu kərə yağını bahalaşdıran, niyə bahalaşdı kimi sualın cavabı da var. Ona görə ki, yanvar ayının birindən Azərbaycanda kərə yağının idxal rüsumu 5%-dən 15%-ə qaldırılıb. İdxal rüsumunun artırılmasının kərə yağı qiymətlərinə də təsir edəcəyi proqnozlaşdırılırdı. Bal deyirdiniz, may balı. Varınızdır qardaş, qalıb yoxsa qalmayıb. Baxın, may balı varımızdır. Hal-hazırda da elə sizə balona may balından töküb göndərir. İnşallah Allahın köməliyi ilə bunu Şəmkir rayonuna göndərir. Şəmkir rayonu Şiştəpə kəndinə. Kim də əgər istəsə, Azərbaycanımızın bütün şəhər və rayonlarına göndərib çatdırmamız tam pulsuzdur. 051 546 39 39 nömrəsi ilə əlaqə saxlayın. Zəng edib sifariş eləyirsiniz. Düz ünvanınıza qədər çatdırmanı biz də sizlər üçün pulsuz eləyirik.